xəbər. Çünki birinci, ikinci, üçüncü, dördüncü seriyalar ola bilər. Amma mən bugün üzdən gedəcəm, o qədər dərinə getmək fikrim yoxdur, üzdən gedəcəm. Novruz Məmmədov deyilən birisi var idi, bir az savadı var, fransız dilini zadı bilir, bir az savadı var. Amma dəyərlən vətənlərim, dəyərli soydaşlarım, bu adam kimi namussuz, şərəfsiz adam yoxdur. Hələ arvadı özündən betərdir. Ha, yenə bir görmüşük ki, biri o dolanda birisi olar, arvadı özündən betərdir. Novruz Məmmədov, keçmiş baş naziri, institutu qutaranlar, xarici dillər universitetinin institutu qutaranlar çox gözəl bilir ki, Novruz Məmmədov necə korrupsiyoner, necə şərəfsiz, necə namussuz bir adamdır. Artıq əvvəllər qiyməti yatağına salaraq tələbələri qiymət yazırmış. Müəllimləri ən əsasda tələbələri yatağına salırmış Novruz Məmmədov. Novruz Məmmədov indi qocalıbdır, ancaq qiymətə görə tələbələri salır, yalıyır tələbələri, müəyyən yerləri yalıyır. Artıq hərəkət qalmıyır. Qocalıb, amma yenə mındarlığına əl çəkmirlər, əzizən vətənlərim. Deməli, bu adamın, deməli, dəyərlən vətənlərim, 3 evladı var. Novruz Məmmədovun 3 evladı var. Birinin adı Leyla, birinin adı Firuzə, hansı ki Zuzu deyirlər, birinin adı İsmail. Haqq üçünə Leyla Amerikada yaşayır, Leyla ərindən başqa deyirlər, heç kimə vermir. Yəni, ancaq onun barədə pis söz deməyiblər mənə. Ancaq Zuzu və İsmaildən də danışacaq. Bu adam barədə, adam deyəndə, bu məxluq barədə mənə çox məlumat gəlibdir. Sadəcə bu bir arxiv açmıram. İkinci, üçüncü seriyada danışaram. Ailə üzvlərindən biri deyək də, yəni necə deyərlər, yaxın qohumlarından biri artıq mənə məlumatlar atacaq. Mən onu bir neçə variantlar verəcəm efirə. Bu işin peşini buraxan deyiləm, bunların dalı dağılacaq. Deməli, əzizən vətənlərim, dəyərli soydaşlarım, İlham Əliyev bəlkə bağışlaya, bəlkə neyniyə. Deyirlər, Heydər Əliyevin qohumudur, Novruz Məmmədov. Simsar ola bilər, amma əsla yaxın qohumu deyil. Novruz Məmmədov, əzizən vətənlərim, çox namussuzun biridir, amma arvadı özündən də namussuzdur. Maalesef ki, arvadı da qızını necə lazımdır, valikə çıxardır. Deməli, Novruz Məmmədov ta cavan olanda, cavan yaşında olanda, ən cavan vaxtlarında Novruz Məmmədov kimlə sevişirmiş, deyim sizə. Əli İnsanovla. Deməli, Novruz Məmmədov, hətta aldığımız məlumatlara görə Novruz Məmmədov evlənməmişdən də, evlənən cavan gəlin, evlənəndə də Novruz Məmmədov, o cavan gəlin arvadı, dəyərli həmvətənlərin cavan gəlin olanda da nə idi arvadın adı qücürüm? Hə, nəyisə, indi deyəcəm. Hamısı, əziz həmvətənlərim, dəyərli soydaşlarım, Gülüdür arvadın adı, Gülü. Gülü. İndi deyəcəm bunun arvadı, bir dəqiqə, dəyərli həmvətənlərim. Deməli, Gülya. Gülnarə de adına Gülya deyirlər arvadın, Novruz Məmmədov. Uzun sözün qısası, Novruz Məmmədov cavan olanda, arvad təzə cavan olanda, çox güman ki, mən belə düşünürəm ki, Heydər Əliyev 94-cü illər, 93-cü, 94, 95, 96, bax bu ərəfələr deyirəm ki, cavan gəlindir, cavan təzə evli. Həmən o ərəfələrdə Əli İnsanov, öz ərindən, çox Əli İnsanovdan isti münasibətdə idi Novruzun arvadı, Novruz Məmmədovun arvadı. Çox isti münasibətdə idi. Düzdür, orada bir evlilik boşanma söhbəti olmuşdu. Keçici, kimsə də pul vermirdi, keçici bunu baş nazir təyin elədilər. İndi də düzdür, arvadı, deməli, Gülya 3 dənə cadugar tapıbdı Gülnarə, yəni arvadı Gülnarə 3 dənə cadugar tapıbdı ki, Novruz Məmmədov baş nazir olmasa da hansısa bir böyük posta gətirilməsi üçün çox böyük əlçən vətənlərim, cadugar gücündən istifadə edir Novruz Məmmədovun arvadı Gülnarə. İlham Əliyevi, Mehriban Əliyevanı dəhşətli dərəcədə bağlayır, dəhşətli dərəcədə. Deməli, əzizən vətənlərim, bir dəqiqə burada nə seçim? Hə, dəyərlən vətənlərim,
Diqqətlə qulaq asın. Novruz Məmmədovun ümumiyyətcə bəzi məsələlərindən qısaca danışım. Sonra kesin bir məsələ var. Ona da toxunub efiri bitirəcəm. İkinci seriyada daha dəhşətli şeylər çatdıracağım bu Novruz Məmmədov ayda. Novruz Məmmədov Xarici Dillər Universitetində işləyir. İndi də işləyir. İndi də işləyir. Kişinin evdə heç bir statusu yoxdur. Novruz Məmmədovun arvad elə bir dənə bəzi vaxtlar vurur da arvad. Novruz Məmmədovun arvadı bəzi vaxtlar Novruz Məmmədovu həqiqətən vurur. Vurur. 100% deyirəm mən sizə. Mən bunların deyirəm də ailəsinin içində olan bir adamla danışıram. Çox şeylər çatdırır mənə və çatdıracaq mənə və hamısını da efirə verəcəm. Novruz Məmmədov dəyərli həmvətənlərim, artıq evdə heç bir statusu yoxdur. Nə qızı qoz qoyur, nə arvadı qoz qoyur. Bir dəfə deyirlər, görgü şahidi deyir ki, arvadı Novruz Məmmədov vurubdur. Arvadın lap əvvəllər dəyərli həmvətənlərim, əvvəllər Gülarənin, yəni arvadının sevgilisi kim olub? Dedik ki, Əli İnsanov olub. Əli İnsanovdan yataqdan çıxmırdılar. Görürsünüz ki, qızı da şəkildə var. Elə Əli İnsanova oxşayır. Əziz həmvətənlərim, dəyərli soydaşlarım, bundan başqa arvadının ən çox sevdiyi sevgilisi rejissor var, Cahangir. Cahangir, familiyasını siz yazın, Cahangir. O Kişi Sözü'nün kinosu var, filmi, Kişi Sözü filminin rejissoru olubdu. Çox, doğrudan da hörmətli rejissordu. Hətta bəzi filmlərdə aktyor kimi də çəkilibdi rollarda. Çox tanınmış bir rejissordur. Qapaq rəsmində də şəklini görürsünüz ki, həmən o Cahangirlə bu çox sevgili olublar. Hansı ki, Novruz Məmmədovun baş nazirin arvadı. Baş nazirin arvadı. Keçmiş eks baş nazirin. Deməli, dəyərli həmvətənlərim, istər baş nazir olanda, istər rektor hansısa vəzifələrdə olanda, Novruz Məmmədovun hər zaman qisməti gətirib, taley yüzünə gülübdür. Pulun dalı qabağı en qədər gəlibdir. İnanın Allaha, Fransadan belə obyektləri var. Yeganə məmurdur ki, hətta arvadından gizlətdiyi çox böyük obyektləri var. Arvadından belə, arvadının bilmədiyi belə obyektləri var. Dəyərli mədələrim, dəhşətli dərəcədə pul xərcləyirlər, qabil qəpiyə güllə atan vaxtı. Məni kimi xalqın qeyrətli oğlanları, sizlər kimi qeyrətli oğul və qızlarımız bir dənə velosiped tapmır, gəzməyə, yeriməyə. Görürsünüz ki, mən hələ Almaniyada bu qədər yaşayıram, bu qədər can qoyuram. Bir dənə Azərbaycanda da belə idim də, bir dənə pul yığıram, bir dənə addım atmaq üçün, nəsə eləmək üçün, vay, biri əməliyyat olur, biri xəstə olur, ona əl tut, buna əl tut, qalırsan belə. İndi adamlar təkcə, baxın, təkcə, bu Novruz Məmmədovun arvadı və qızı Zuzu, yəni arvadı Gülü və qızı Zuzu Türkiyəyə istirahətə gedirlər. Ən bahalı otel istirahət mərkəzinə gedirlər. İnanın ki, bir həftəyə 10 günə 100-150 min 100-150 min pul qoyurlar. Bir həftəyə 10 günə. Elə 200 min pul qoyduğu var. 200 min dollar. Fikir verin, ay qardaş, ha, bir həftə gedir 10 gün istirahətə arvadınla qızı. 100-150 min dollar istirahət mərkəzinə pul qoyur. Fikir verirsiniz mi? Qudurğanlığı görürsünüz. Deməli, əgər Novruz Məmmədov, bax burdan Novruz Məmmədova bir sirr açıram. Novruz Məmmədov, sən pulları yığırsan ha kassana, bir get yaxşı-yaxşı bax bank hesablarına, kassana, bax ki, dəmir kassana da bax ha, aşağıdakına. Deməli, aşağıdakı kassaya baxsan görəcəksən ki, sənin yığdığın pullar qızıl zinət əşyalarının çoxsu sənin arvadın tərəfindən öz yoburlarına verilibdir. Yəni tərlana və tərlan kimlərinə verilibdir. Çox pulların əldən gedib, çox obyektlərin əldən gedib. Elə bir neçəsini tərlan satdırıbdır. Dəyərli soydaşlarım, arvad əvvəl çox sevişibdir Cahangirlə, ondan qabaq deməli Əli İnsanovdan. Zaten hər daşı qaldırsan altından Əli İnsanov çıxır. Hansı məmuruna tərpədirsən Heydər Əliyin vaxtında elə deyirlər ki, Əli İnsanov bunun arvadına yatıb, onun arvadına yatıb, bunun qızına yatıbdır. Bu nəymiş hə bu Əli İnsanov? Bay, bay, bay. Deməli, dəyərli mədənəmə, indi isə özünə cavan sevgili tapıbdır. Arvad ikradan yiyir, yiyir, yiyir. Arvad boş duranmır, arvad divara dırmaşır, düz divara.
Təsəvvürün Tərlan adında yeni sevgilisi var arvadın. Xalqın pulunu hemen sevgilisine verir. Tərlana verir. Haram pullardan verir. Ve bir neçə obyektini de balaca obyektlerini Tərlana göre satıbdır. Tərlan dara düşmüşdü. Bir neçə obyektlerini satdırıbdır. Əzəmə çox möhtəşəm villaları var. Noruz Məmmədov adını çəkən yoxdur. 3, 4, 5 mərtəbəli villaları var. Dəhşətli dərəcədə çox sayılı evləri var. Çox sayılı restoran şəbəkələri və digər istirahət mərkəzləri var. Adına hektarlarla ən bahalı yerlərdə torpaqlar var və s. və ilaxırı. Bu imtiyazı hardan alıb belə? Deməli, Tərlanla ən çox bağ evində görüşür, Coradildə bağ evində görüşür. Vətənlərin bilirsiniz ki, Noruz Məmməd onun arvadı Coradildəndir. Bakıda bir neçə restoranları olsa da, ən məşhur restoranlarından biri İçəri şəhərdə Dərviş restoranıdır. Deməli, Novruzun hətta arvadına, qızından gizlətdiyi obyektlər də var. Obyektlər Fransa və Amerikadadır. Noruz Məmmədov bu kızının ve arvadının qəhbəliyini bilir, özünün de öz qəhbəliyini bildiğine göre Noruz Məmmədov o etibar elədiyi o Amerika'daki kızının adına ve Fransa'da çok əlaqələri geniş adamdır. Fransa'dan bilir, Fransız dilinde bilir, əclaf, təmiz bilir. Ona göre Fransa'yla isti münasibetler var. Belki de orada bir arvadı var, belki de bir oğlu orayla əlaqəli geldi. Axırı ki, Fransa'da ve Amerika'da obyektləri var ki, onu heç öz arvadı bilmir. Tərlan hər yerdə, hətta mənim tanıdığım adamların da yanında Julia ilə necə sevişir, yataqda necə hərəkətlər edirlər, heç nədən qorxmadan, çəkinmədən, nə dəfə Novruzdan mı qorxmalıdır? Heç nədən çəkinmədən, qorxmadan istədiyi çox yerdə açıb danışır və fəxrdən də danışır ki, baş nazirin arvadını belə edirəm. Yəni, mən nə tanıyıram Tərlan kimdir, o biri kimdir. Yəqin ki, mənim elə yerə də mesaj verdim ki, artıq bilir Noruz Məmmədov, mən ucə nə demək istəyirəm. Deməli, Firuzəyə bilirsiniz də bu Noruz Məmmədov qızının adını Firuzəyə Zuzu deyirlər. Deyil həmətən, Abişdakı qız barədə bir şey demirəm. Abişdakı qız çox təlim-tərbiyəlidir. Sadəcə, deyil həmətənlərim, bu Cahangir, rejissor Cahangir arada bir görüşsələr de, ama özü üçün dediğim bir Tərlan adında cavan sevgili tutubdu. Deməli, xanəndə var bir dənə. Xanəndə Pərviz Qasımov. Yəqin ki, siz onu tanıyırsınız ama mən tanımıram. Sadəcə məlumatını almışam. Deməli, bunun Noruz Məmmədovun yeznəsi, yəni qızının, Zuzunun, Firuzənin, yəni Zuzunun əri xanəndə Pərviz Qasımov idi. Qasımovdur, indi də odur. Daha doğrusu Firuzəni başqası ilə Tərlan Qasımov tutsa da tutmuşdu. Başqası ilə yataqda, hələ biraz da qulaq asmışdı ona gözü ilə də görmüşdü. Və sonra ayrıldılar. Ayrılandan sonra əzizim vətənlərim, xanəndə Pərviz Qasımov yağlı tikəni ağzından çıxardıb atmaq istəmədi. Sənəd üzərində ayrılsalar da bu saat bir yerdə yaşayırlar, yenə də bir yerdədirlər. Sadəcə dəyərlən vətənlərim Zuzunu klientə çıxartmaqdan məşğuldur desək bəlkə də yanılmaram. Deməli, dəyərlən vətənlərim, baxın vəziyyət necə dəyişibdir. Azərbaycanda doğrudan da bir dəhşətli vəziyyət hökm sürür. Hamının sərvətindən danışır. Bu milyonları olan bir dənə Türkiyədə hər ay gedib istirahət edir, həftəsində 100-150 min dollar pul xərcləyən bu ailədən niyə danışmırlar? Heydər Əliyevin qohumudur deyirlər. Bəlkə də uzaq qohumluğu var, amma yaxın qohumluğu yoxdur Noruz Məmmədovdan Heydər Əliyevin. Mən bilmirəm. Məncə yoxdur yaxın. Mən eşitmişəm ki, uzaq qohumluğu ola bilər olsun o da. Sadəcə yerlisi kətçisi də o bəllidir. Deməli, dəyərli vətənlərim, dəyərli soydaşlarım, milyonlarla qiyməti olan sərvəti var Amerika'da, Fransa'da ve Bakı'da, o cümleden bildiğim kadarıyla Türkiye'de de emlakçılar var. Hamısı xalqın puludur. Hamısı o qiymət almaq üçün tələbələrdən yolunan pullardır, xalqdan yolunan pullardır. Bak, bir neçə ay cəmi cümü baş nazir oldu. Bir neçə ay baş nazir oldu.
Bir de müəllim olub da bu uğraş nə olub ki? Amma baxın, bunun heç olmasa bəlkə də yarım milyard desəm azdır, 1 milyarddan çox sərvəti var. Oturumu, villalar, o əmlakları hesablayın. Görün Qabil düz deyir, yoxsa səhv deyir. Bunlar hamısı Naxçıvandan gələndə bunların bir dənə eşşək arabası yox idi. Bunlar Naxçıvandan gələndə o məmurlar var. Bir dənə bunların Heydər Əliyev belə dedi, bir kəstumumla gəlmişəm. Nəm Əli Heyvanovun evində qaldım deyir, qardaşımın evində qaldım. Həzərmədən bunların hamısı dilənçi formasında gəliblər. Qaloşdan gəliblər Bakıya. Qaloşdan, hamısı qaloşdan gəlib. Hamısı eşşəklə cins əlaqəyə girənlər olubdur. Bir balacın Heydər Əliyev pasportda olduğuna görə bu necə deyərlər, Am Qəzənfər, hansı deputat Fazilin atası Am Qəzənfər Heydər Əliyevə də qız daşıyırmış. Və salam qurtardı getdi. Bunlar indi görün, görün indi hansı həddə çatıblar, hansı səviyyədə özünü, özlərini hiss edirlər. Dəyənəmədən bildiyiniz kimi əziz soydaşlar, Novruz qətiyyən Heydər Əliyevlə qohumluğu yoxdur. Efirimizin adı Novruz Məmmədovla bağlıdır. Novruz Məmmədov qətiyyən Heydər Əliyevlə qohumluğu yoxdur. Sadəcə olaraq Heydər Əliyev onun arvadınla bir neçə dəfə yatıbdır. 1998-ci ildə bu dekan idi. 98-də dekan idi. Fransadan nümayəndə heyəti gələndə bunu da çağırdılar Heydərin tədbirinə. Bunu da arvadı təşkil etdi. Çünki arvadı Naxçıvandaykən Heydərlə biraz yatağa girmişdi bir neçə dəfə. Deməli Heydərlə fransızların tərcüməsini səfir Eleanora xanım edirdi. Eleanora xanım edirdi. Heydərin birdən Eleanoranı deyib şimdi adı Eleanor olacaq yəqin ki burada səhv yazıb. Elə itələyib geri Novruzu deyib sən tərcümə et. Tərcüməçini qırağa itələyib sən tərcümə et. Bunun arvadından Heydər Əliyev soranlar da bunun arvadı çox seksual və yaraşıqlı arvadı olubdu Novruz Məmmədov. Onun Heydər Əliyev Naxçıvanda da və Bakıda da onun arvadından çox yatırdı. Hələ aldığımız məlumata görə boy, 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 boy. Aldığımız məlumata görə Novruz Məmmədovun qızının bakirəliyini Heydər Əliyev pozub. Birinci kursu idi, kursda idim, boy, düz yanında otururdum bunun. Novruz Məmmədovun başı qarışmışdı. Bir dənə orada Rus dilində ayağın indi də deyə hədiyyə alacağım tətəbirə. Neyse, hoşum uzun sözün qısası hədiyyə alıb. Bunu prezident aparatında işe götürdü. Mən 5-ci kursda idim. Onun düz yanında işləyirdim. Hələ mənə dedi ki, Rus dilində ayağın yüngüldü. Sənə hədiyyə alacağım. Amma təbii ki, heç nə almadı. Demək odur ki, 98-ci ildən bəri prezident aparatında xarici əlaqələr şöbəsinin müdürü idi. 2018-ci ildə baş nazir oldu. İl yarım. Prezident aparatında işlədi 22 ildə. Neler neler yığdı o 22 ilde siz bir təsəvvür edirsiniz mi? Bir dəfə işe göre yanına gittim tabii ki mənə kömək eləmədi. Arvadı yığdığı pulu öz yoburlarına dağıdır. Onun en büyük avantajı oldu ki Heydər Əliyev bunun arvadından çok yattı ve kızı 17 yaşında kızı Bakireliğini Heydər Əliyev'e Zuzu Heydər Əliyev'den yattı. 16-17 yaş yazı burada. Heydər Əliyev bakirəliyini pozdu Novruzun kızının. Təsəvvür edin, necə qabağa gəlməyin yollarını gördünüz mü? Bunun kızı neçə təvəllüddü? Qoca neçə yaşında girib yatan? Alo, ay qardaş, bunun kızı neçə təvəllüddü indi? Tez mənə deyin. Bir şey deyək, qoy hələ bu bir adamdan da soruşun. Tez mənə deyin, Zuzunun neçə yaşı var indi? Tez mənə onu deyin. Heydər Əliyev deyir o ölənə yaxın bunun bakirəliyini pozubdur kızın. Görə indi neçə yaşı var əzizim vətənlər. Bircə dəqiqə qoy. İndi gülünün neçə yaşı olduğunu mənə desinlər. Mən bu saat görüm o yatağa düzdür 17 yaşında mı girib kız? Baxaq görək yatağa neçə yaşında girib. Əzizim vətənlərim, dəyərli soydaşlarım, baxım görüm nə yazacaqlar. Ne yazacaklar? Zuzu neçə yaşında? Bak, belki bu yukarıda da çok məlumat yazıb. Belki burada var məlumatlar. Vay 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 bu ya.
Burada Tağı Məmmədovdan yazdım. Novruz Məmmədov çox soyuqqanlı və qəddar adamdır. Görsə kimsə yerdə ölür, ona bir qaşıq su verməz. Mən birinci kursda bir müddət onunla işlədim. Ayağım düşərli oldu. Birbaşa prezident aparatında Heydər ona vəzifə verdi. Otaq buz kimi idi. Bir dənə plitka qoymurdu. Özünün otağı od kimidir. Plitka qoyurdu, hər şeyi qoyurdu, bahalı plitka. Amma başqa yerlərə icazə vermirdi, soyuqdan donurdu. Kənardan içəri girənlər deyirdi, mənə burada necə oturursan. Neyse, hələ o dekan olanda bir xalaşka var idi, xala var idi. Əvvəl onun katibəsi olmuşdu. Hamı bilirdi ki, onunla görüşürdü. Bir oğlu var idi. Həmən xaladan Novruz Məmmədovun qeyri-qanuni bir oğlu var idi. Novruza oxşayırdı Toçna. Başqa tələbə deməli, əxlaqsız bir neçə sevgilisi də var idi. Novruz Məmmədovun bir neçə əxlaqsız tələbələrdən olan əxlaqsız sevgilisi də var idi. Hamısının qiymətini yataq qarşılığında qiymətini yazırdı. Deməli, burada sevgililisi, onunla sevişənlər şəxsən məni ilə danışırdı, deyir biri. Yəni, ancaq 69 yatmaqdan xoşlanırdı. Qız onun qapısını təpiklə açırdı. Həmən qız, heç kim qapının, bu hansı qızlarla ki, Novruz Məmmədov yatır, onun qapısını təpiklə açırdı, belə biabırçı vəziyyətdə. Zuzu və Leyla. Leyla hazır ki, vitse prezidentin köməkçisi Yusif Məmmədəliyevin yoldaşı idi. İndi vitse prezidentin köməkçisi, Mehriban Əliyevanın köməkçisi Yusif Məmmədəliyevin yoldaşı idi. Leyla. Leyla bildiniz də hansı? Leyla, Amerikada olan. 2018-ci ildə Novruz başnazir elədilər. Yəni orada Yusiflə Leyla boşanıb, Yusiflə Leyla boşanıb təzdən necə oldusa barışdılar, hədiyyə olaraq müvəqqəti başnazir təyin elədilər. Müəyyən bir 6 ay sonra Novruzu ayrıldılar, yenə Novruzu rədd elədilər. Deməli Heydərin qohumu zad deyil. Leyla New York'da BMT-nin idarəsində katibə kimi bazı şeydə işləyir, vəzifədə. Novruz dəhşət güclü dil bilir, fransız dilini bilir. Prezident aparatında arvadı vermədiyi adam qalmayıbdır. Deməli, dəyərli həmvətənlərim, dəyərli soruşturmacılar. Deməli, təsəvvür edin, əziz həmvətənlərim. Hansısa bu qızlarından biri, bilmirəm, bu dəfə hələ yazmayıblar yaşını. Qızlarından biri birbaşa Heydərin yatağına soxublar. Bilmirəm, 14 yaş olub, 15 yaş olub, bilmirəm, 16 yaş olubdu, axırı ki 17 yaş olubdu. Qızlarından birini, bəlkə də baldızını soxubdu yatağına, ona görə qabağa gəlib. Əziz həmvətənlərim, dəyərli soydaşlarım, hey budur, qabağa gəlməyin yolları, qaydalarına baxın. Deməli, keçən xəbərlərimizin başqa bir hissəsinə, burada Salam Qabil müəllim düz deyirsiniz, dəqiqdir yazıramsın. Novruz Məmmədov bütün qohumlarını yığmışdı Nazirlər Kabinetinə. Kənar şəxslərə isə, kənar şəxslərə isə daskı qoymuşdu. 200 min manat. Savadsız məmur balalarından 200 min manat alır. Nazirlər Kabinetinə mütəxəssis vəzifəsinə işə götürürdü. Amma öz qohumlarını işə pulsuz götürürdü. Ancaq ən yaxın qohumu da olsa belə bütün qızlarla yatağa girib elə işə götürürdü Novruz Məmmədov. Ona görə də Nazirlər Kabineti və bu ölkə bu gündədir. Bu gündə həmin hallar təkrar olunur. Bir nəfər savadlı və təcrübəli adamı işə götürmürlər. 50 yaşından yuxarı heç kimi ora ümumiyyətlə yaxın buraxmırlar. Hamısı cavan-cavan qızlar vəssalam. Bir də öz oğlanları. Deməli, üçüncü kabinetdədir, elə belə şeydir. Yusif deyil, araşdırsanız bilərsiniz ki, kimin qohumudur. Qızını boşayan kimi Novruzu atdılar. Yusif Məmmədəliyev kimdir ki, Mehribanın? Yəqin ki, Mehribanın qohumudur da. Bunu başqa cürə. Zuzu, deməli, yox deyil, Qabil bəy, Zuzu o vaxtı 8-10 yaşı, yox, 10 yox, 13 yaşı var idi. Burada yazır, 13 yaşı var idi. Yəni, Zuzu deyil, sadəcə Novruz Məmmədovun arvadı başqa qızlar aparıbdı.
Heydər Əliyevin yatağına başqa Bakirə qızlar da aparıbdı. Julia, yəni Gülnara, Noruz Məmmədovun arvadı, amma öz qızını aparmıyor, çünki öz qızı körpə idi. Bəlkə də aparıb, amma 13 yaşında qızı inanmıram, bəlkə də aparmayıb. Sadəcə baldızını aparıbdı, ola bilər başqa qohumlarını aparıbdı yatağına. Axırı ki, bu Gülü Bakirə qızlar daşıyır Heydər Əliyevə. Heydər Əliyevə. Deməli, değerli soydaşlar, bu kim idi mənə bu xəbərləri atır? Yəni, bax, belə xəbərlər gəlir. Deməli, artıq bunlar, düz aydın məsələdir, qoca. Nəsə, uzun sözün qısası çox uzatmıram efiri. Axşamki efirimiz möhtəşəm olacaq. İndi mən də efiri bitirməliyəm ki, xəbər mənbələrimdən xəbər alın. İndi bəzi jurnalistlər, bütün jurnalistlərə çatdırın ki, həmən o uşaqdan maraqlansınlar. Yenə deyirəm, çox acımasız zalimlər üçün, zalimlər üçün zalimlər gəlir hakimiyyətə. Məzlumların xidmətçisi, qulluqçusu, necə deyim, məzlumlar arxayın olsunlar. Sizin səsiniz, sizin hərəkətiniz, sizin qolunuz, qüvvətiniz gəlir hakimiyyətə, amma zalimlərin Əzraili gəlir hakimiyyətə. Narahat olmayın. Kef elin. Zalimlərin anası mələr qalacaq. Bəs dim analar ağlar qaldı. Bugündən sonra, indən sonra, yəni bu bir neçə aydan ilham gedir. Artıq zalimlərin anasının ağlar qalma zamanı gəlir. İlham Əliyevin qısa bir ömrü qalıb, qısa bir zamanı qalıb. Ərdoğan İlhamı da özündən aparacaq. Əmin arxayın ola bilərsiniz. 100%. Sağ olun, salamat qalın, əziz vətənlərim. Birazdan, yəni ola bilər yenidən yayım açaram. Sensasiyalı xəbərlər olarsa, heç nə olmasa axşam xəbərlərimizi davam etdirəcəyik. Bəyənin və paylaşın. Sağ olun, salamat qalın.